Kemal Atatürk deyib ki, müəllim şam kimidir. Özü yanıb tükənərkən ətrafı işıqlandırır. Qonağım sabiq başnazir Novruz Məmmədovdur. Novruz müəllim, xoş gördük sizi. Xoş gördük. Necəsiz? Sağ olun, normal. Biraz başqa üçün, mənim üçün pul heç vaxt göz olmuyor. O qədər hallar olub ki, haqlı adamlar güclü olmayıblar. Hamısını bizə yalan öyrədiblər. Hamısı yalan məlumatlardır. Mən jurnalistlər gördüm, gəlib zorla əcaib fikirləri ortaya ataraq, məni özlərinə belə həmkar kimi çıxartmaq fikirləri olub. Deyir, sizi bir az söz çatsın, geçsin, haqqıda danışın, pul qazansın. O adamlar, o insanlar şəxsiyyət kimi. Şəxsiyyət deyirlər. Cənnət və cəhənnəmə inanırsınız? Bilirsiniz nə var? İndi o sadə heç bir şeyə inanmıram. O fikir ki var, Allah hər şeyi həmişə görür, bilir və hamıya reaksiya verir, ona inanmıram. Biz tarixə heç və fikir verməmişik. Ənənələrimizdə unutduq, getdi, bizdə ənənə qalmayıb. Mən heç nədən qorxmuram və heç nədən qorxmalı deyiləm artıq. Əslində, çox enerjili görünürsünüz. Bu yaşda belə enerjili olmaq hər kəsə nəsib olmur. Sirri var bunun? Mən bununla bağlı ümumiyyətlə, indi müqayisə aparmayacağım. Elə bir söz demək istəmirəm. Sadəcə olaraq, həyatımı bu cür yaşamışam. Bu cür də düşünürəm ki, son ana qədər davam edəcəyim. Atatürkün fikri ilə başladım ki, müəllim şam kimidir, özü yanıb tükənərkən ətrafı işıqlandırır. Bugünkü müəllimlər şam ola bilirlərmi? Yoxsa ətrafı yandırır müəllimlərimizin bir çoxu? Necə düşünürsünüz? Hamısı haqqında bunu demək mümkün deyil. Mən düşünürəm ki, hər halda bugün də bizim tədris müəssisələrində, məktəblərdən tutmuş institutlar, universitetlərə qədər şama bərabər müəllimlərimiz var. Və bayaqları bir məqamı vurguladınız ki, mən enerjili, gənc görünməyimin, enerjili olmağımın səbəblərindən biri kimi göstərdiniz o kompüterdə oxuduğunuz materiallar, informasiyalar. Özünüzü, belə deyək, daha da biliklərinizi bilirsiniz, amma bilmədiklərinizi də öyrənməyə çalışırsınız. Bugün bizim gənclərimiz kompüterdən doğru düzgün istifadə edə bilirlərmi və zamanlarını nəyə xərcləyirlər? Zaman axı dəyərlidir, insanın ömründən gedir. 77 il yaşamışsınız, amma bugün də öyrənirsiniz. Bəli, öyrənirəm. Nəyə sərf edirik zamanımızı? Nə qədər ki, sağam öyrənəcəm. Sizin dediyiniz çox maraqlı məsələdir, amma bunlar haqqında mən sizə ətraflı məlumat verə bilmərəm. Düşünürəm ki, bircə onu ki, gənclərimiz bu kompüterlə elə-belədə məşğul olmağa çox meyillidirlər. Amma orada nə ilə məşğul olurlar, nə məqsəd var, nə nəticə əldə edirlər, o haqda heç nə mən deyə bilmərəm. İnsan nə zaman peşman olur? Keçmişə dönüb baxanda, keçmişdə etdiklərini görəndə və yaxud da ki, etmədiklərini görəndə kaş ki, edərdim deyəndə, o bilik baxımından deyirəm, savad baxımından deyirəm. Nə də peşman olur? Əksəriyyəti insanların ümumiyyətlə indi dəqiq deyəmirəm, budur ki, keçmişdə olan zaman müəyyən mərhələlərində həyatının hansı işlərdə görmədiyi üçün ona peşman olur və bu da təbii bir şeydir. Belə hallar çox olmalıdır məncə. Əgər insan özünə bir qədər yanaşmasında da ciddidirsə, özünün bir məsuliyyətini həyatında qarşında bir məqsəd qoyub, bir həyat yolu keçibsə, ora nail olmayıbsa, orada misal gəlib müəyyən yaşa çatandan sonra əlbəttə ki, peşmançılıq çəkir və çəkməlidir də. Çəkməyən insana mən necə deyim insan? Jurnalist peşəsini ən yaxşı peşə olduğunu düşünmüşsünüz gəncliyinizdə. Hətta jurnalist olmaq istəmişsiniz və sonra başqa bir sahəyə sənədlərinizi verib daxil olmuşsunuz. Bugün də düşünürsünüz ki, jurnalistika peşəsi ən yaxşı peşədir və peşman deyilsinizmi o zaman jurnalist olmadığınıza? Hamısı haqqında danışmaq istəmirəm. Əslində, jurnalist peşəsi ən, belə deyim ki, yüksək səviyyəli, faydalı, yaxşı imkanları olan, yaxşı imkanlar özü üçün tapıb, ölkəsi üçün çox böyük işlər görə bilən bir şəxsə aid olmalı. Şəxs bunu yetirməlidir bu səviyyədə. Biraz təəssüflənirəm ki, bizdə bu cür belə arzu elədiyim yox, istədiyim, düşündüyüm, başqa yerlərdə gördüyüm kimi jurnalist yoxdur. Jurnalist əslində ölkəsinin, belə deyək, vətəninin, elə vətəndə gedən proseslərin daha yaxşı getməsi üçün səhərdən axşama kimi axşamdan səhər bütün işlərlə məşğul olmalıdır. Biz niyə pisi göstəririk, Novruz müəllim? Niyə
jurnalistlerimiz yaxşını göstermeye meyilli değiller. Ancak pis taraflarımızı göstermeyi sevirik ve pis taraflarımız da tamaşaçı tarafından izlenilir. Niye? Ben size bir söz diyeceğim. Bunu hiç vaxt istemezdim. Hiç yerde deyim. Təqaüdə çıkandan sonra artık üniversitede geldim işlemeye. O zaman bir neçə dəfə şey oldu, müəyyən tədbirlərdə, müəyyən yerlərdə. Mən jurnalistlər gördüm, gəlib zorla əcaib fikirləri ortaya atarak, məni özlərinə belə həmkar kimi çıxartmaq fikirləri olub. Mən onlara baxıb dəhşətə gəldim ki, görün, bu nədir? Yanındakı biri mənə deyir ki, istəyir sizi biraz söz çatsın, geçsin, haqqıda danışsın, pul qazansın. Desin ki, bana, mən filankəslə belə edim, bu belə belə. Belə şeylər olub, görmüşəm özüm. Bir neçə dəfə olub bunlar. Sən nə axtara bilərsən, sən kimsən, nəyi öyrənməksən. Özə dediyim kimi, o ortaya atılan mövqe biraz qarışdırıcı şeydir. Geçsin, bir hardasa danışsın eləsin. Bu jurnalist bu işlə məşğul olursa, belə jurnalist da ölkəyə zərərdən başqa heç bir vaxt, heç nə olmayacaq. Təəssüf olsun ki, belələri var. Kto prav, tot silneye. Kim düzdür, o güclüdür. Nəşrinin baş redaktoru olmuşsuz. Düz deyirəm? Belə bir söz olmayıb baş redaktor. Mən orada bir balaca çıxış eləmişəm. Bir neçə dəfə belə yazılarla mövqe bildirmişəm. Aha. Amma qeyd olunur ki, o redaksiyada belə deyək də, yəqin qəzetdir bu. Orada baş redaktor. O bir sayt idi. Sayt idi. Sayt idi. O saytda bizim çoxlu hər məqalələrimiz olub yəqin ki. Hər demək gün olurdu, həftədə 3-4 dəfə yaxşı məqalələrimiz olurdu. Ölkənin xarici ölkələrdə, dünyada gedən siyasi proseslərlə, geosiyasi proseslərlə bağlı ətraflı onunla məqalələr yazırdıq. Hələ onun sayəsində oradakı bizim deməli məqalələrimizin toplayaraq bir iki kitab da yazmış onunla bağlı. Görürsünüz, deməli olub kitab belə toplayıb eləmiş, beynəlxalq münasibətlər. Üstündə yazırıq ki, deməli, Azərbaycan saytı. Nu, orada da normal bizim fikirlərimiz. Dünyada gedən proseslərdə siyasətlə bağlı hansılar ki, görür düz yazmırlar, qərəzli yazılar, ona qarşı yazılar qoyduq ortaq. Siz hələ Azərbaycan dövlət televiziyasında da çalışmışsınız. Hələ o məqamda var. Yəni, belə çox şaxəli olub fəaliyyətiniz, çox qəribədir. Məndə həyatım boyu elə hamısını desəm, sizə həddindən çox şaxəli olub, orta məktəbdən tutmuş. Mən düz deyirsiniz, müəllim işlədiyim zamanda 8-9 il Azərbaycan televiziyasında fransız dilinin tədrisi ilə məşğul oldum. Və dünyaya, belə deyək, fransız dilində xəbərləri... O, biraz ayrı oldu. Müstəqil olduqdan sonra biz birdən, mən oldum, birdən də yeri açıldı ki, Azərbaycan radio televiziyasında bir redaksiyanın baş redaktoru işlədi. Bəli. O redaksiyada biz hər gün dünyaya gedən proseslərlə bağlı, Azərbaycanda da gedən proseslərlə bağlı fransız dilində veriliş hazırlayırdıq və orada da o vaxt məsələ görür, mənim səsim biraz indi başqa cür olur. O dedilər, daha yaxşıdır. Maşallah, indi də səsiniz yaxşıdır. O radioya getmək üçün biraz şey oldu, onlar deyirlər. Bugün kimlərdir radioda aparıcılıq edənlər, hansı səslərlə aparıcılıq edirlər və yaxud da televiziyada kadr arxası mətnləri oxuyanlar hansı səslə, hansı tələffüslə həmin mətni çatdırırlar tamaşaçıya. Kimlər? Sizinlə razıyam ki, orada işləyənlərin səsinin tembrindən tutmuş, onun danışıq tərzindən tutmuş, onun hansı yüksəklikdə, alçaqlıqda deməyindən tutmuş, elə deməlidir ki, o deyilən fikirlər kiməsə geçsin, çatsın. Doğru çatsın. Və bu əslində indi, bu məni indi düşündürür. Mən elmi işlər üzrə prorektor olduğum üçün universitetdə disertantlar, doktorantlardır, bəziləri 3-4 gündə imtihan idi qəbul üçün doktoranturiya, disertanturiya. Müzakirələri olur onların, elmişlərinin, seminarı olur. Ətrafında konferanslar keçirilir, orada çıxış edirlər. O zaman da fikrim olur ki, danışan zaman hətta doktorant da elə danışmalıdır ki, burada artıq tembir, nə bilim, o başqa, o tərəfə o öz fikrini elə gərək çatdırsın ki, qarşıdakı onu qəbul edib bilsin. Dolğun özünü ifadə etməyi bacarmalıdır. Bəli, öz fikrini, öz mövqeyini normal ifadə etməyi axıra qədər 100% olmasa da 99%, 98% çatdırsın yerə. Yoxsa bəziləri tez-tez danışıb gedirlər, adam heç başa düşmür ki, nə demək istəyirsən bir? Axı, elmlə məşğul olursansa, gərək diqqətli olasan. Noruz müəllim, əslində bayaq o kim düzdür, o güclüdür ifadəsini niyə səsləndirdim? Siz razısınızmı? Düz adam güclü olur hər zaman. Həqiqət deyən adam güclü olur. Ədalət olan adam güclü olur həmişə. İndi onu biraz biz pozsaq, fiziki gücə getirsə, insanların xarakteri başqa cürdür, o birisi böyük bir
fikir mübadiləsi aparmaq lazım olacaq. Hərə öz mövqeyini istədiyi kimi əsaslandırmalı olacaq. İndi bizdə bu sizin dediğiniz fikir elə ata-babadan da keçmişdən də bir fikir kimidir qalır ki, haqqı deyən adam güclüdür. Biz o dediğiniz kimi cümlə olmasa da, yəni haqlı adam güclü olur. O, amma buna baxmayaraq özünüz bilirsiniz tarixdə, hələ din tarixindən tutmuş ən mühim yerlə. O qədər hallar olub ki, haqlı adamlar güclü olmayıblar. Haqsız elə bir şəxsiyyət, şəxsiyyət demək olmaz, elə bir olub ki, insan, elə bir həyat tərzi seçib ki, bu özə təkcə dünyada mövcud olan bir şey olub. Mən misal üçün indi bir söz deyim sizə, Rusiyanın elə tarixini bu müddət ərzində tutaq ki, mən təzədən öyrənirəm. 1900 tutaq ki, ildən 1999-a qədər gəlib baxıram, hamısını bizə yalan öyrədiblər. Hamısı yalan məlumatlardır. İnqilabdan tutmuş, müharibəsindən tutmuş, müəyyən proseslərdən tutmuş, Stalinə qədər, ondan sonra bunların haqqında artıq ruslar özləri göstərirlər, sənədlərini yazırlar ki, bu belə olmayıb, belə olub, filan belə olmayıb, belə olmayıb. 100 il qalmış deyimdə ki, açıq yazıb göstərirlər ki, Stalin elə 1-2-3-4 dəfərində adım mən çəkmirəm, onunla zəhərləyib öldürüblər. Açıq yazılır bu. Əvvəllər belə demirdilər. İndi açıq deyirlər, belə olur. Demokratiya. Noruz müəllim, əslində biz danışdıq, kim haqlıdırsa o güclüdür, amma bir də deyirlər ki, pul kimdədirsə o güclüdür. Siz necə düşünürsünüz? Pul gücdür? Biraz başqa cür. Mənim üçün pul heç vaxt güc olmayıb. Qutaranda mən orta məktəbi 11-ci sinifi qutardım. Şagirdlər briqadasından bağlı. Azərbaycanda mən hamı tanıyırdı, müxtəlif işlər getmişdi. Gəlib ikinci katib Komsomoldan dedi ki, hə, səni biz göndəririk filan institutda, Kiravabad Kənd Təsərrüfat İnstitutunda. Atam da sevindi, anam da sevindi. Mən qutarıram, gəlirəm, o vaxtları çox ciddiydi, qəbul ola da bilərəm, yaxşı oxumuş olsam da, əla qutarmışam, o birisi olsa da olmaya da bilərəm. Dedim, mən getmirəm. İndi onu pula görə gətirirəm. La baxırda mənə dedi ki, sən başın içindən bir axmağın bilsən, axmaq. Dedim, niyə? Dedim, sən bilmirsən, oranı gedib oxuyub qutarıb gələn kimi, sən bir il kolxozda olacaqsan, sonra raykomda işləyəsən. Bilirsən nə deməkdir? Pul var, dövlət dedim, mənə lazım deyil. Axırda dedim, mənə bunlar lazım deyil. Əsəbləşdi, getdi. Novruz müəllim, bir də bu tərəfi var da, hər hansı bir məkana gedəndə, elə olsun, hər hansı bir restorana gedəndə, bir imkanlı adam, bir də savadlı, akademik, o dediniz bir... Bildim, mən onu cavab verim. Bəyəxlər olur, məsələn, dediniz. Məni bu həddindən artıq çox düşündürür. Və əslində, bu mənim üçün bir böyük fikirdir, dərddir. İstəsən, istəməsəm də, əvvəlki vaxt olsaydı, bəlkə bu dərəcə olmazdı. Bugün məni necə düşündürürsən ki, 21-ci əsrə keçəndə hamılıqla elə dəyişmişik ki, gördüm. Pul elə bunlar üçün bir şeydir. Mən də hətta bir zarafatla orada-burada deyirəm ki, deyəsən, deyəcəm bunu da keçib, indi biləm nə olar. Baxın, mən dedim sizə, kompüterdə oturub bəzən müəyyən məsələlərlə, tarixlə, fəlsəfə ilə maraqlanıram. Görkəmli Alman filosofu Nietzsche bir gün, elə 19-cu əsrin axırı deyəsəndir, çıxır, böyük bir bəyanat verir ki, Allah öldü. Ondan sonra da belə ki, Allahı biz öldürdük. İndi bu fikri deyəndən sonra onu təhlilini vermək istəmirəm, başqa məna çıxır. Nietzsche bir müddətdən sonra da izah elədi ki, biraz qısa deyəcəm. Biz Allah öldürdük deyəndə artıq nə dinə qulluq eləyirik, nə Allaha qulluq eləyirik. Artıq ondan sonra irəliyə bir fikir sürdü ki, hə, bundan sonra deməli, ölkədə əhalini idarə etmək üçün, xalqı idarə etmək üçün elə adam gəlməli ki, elə yarım Allah kimi bir şey olsun. Çox qüdrətli olsun və s. Bəli. Bunu mən araşdırdım, sonra başqa yerlərdə araşdırdım, sonra gördüm ki, elə 20-ci əsrin 2-ci dünya müharibəsində yaxın vaxtlarına qədər də həmən bu filosof Nietzsche-nin elə Hitlerinə əlaqəsiz adı da varmış ki, sonra elə onun o Allah öldü, Allaha biz öldürdüyü fikri sonra o əsaslandırması ki, elə adam gəlməlidir ki, Allaha bərabər ona, yəni yarım Allah kimi bir şey olsun. Elə o baş tutdurub da Hitler də gəlib oldu. Bəzən əsəbləşib deyirəm ki, bizdə artıq Allahı unutublar. Pul kimin çoxdursa pulu deyir, Allahdır mənim üçün. Mənim o çox pulu mənim üçün Allah kimi bir şeydir. Bax, belə fikir beynimdə çox gəzir deyirəm. Noruz müəllim, bir məqam da var. Hər kəs bacardığı işlə məşğul olsa, nə baş verər, nə olar? Bugün hər kəs ümumiyyətlə bacardığı işi görürmü? Hər kəs bacardığı işlə məşğul olsa, əlbəttə o bacardığı işə elə
ciddi yanaşarsa, öz məsuliyyətini bilərsə, o gördüyü işlə nəyə nail olmaq lazımdır, bu proseslə addım atarsa ölkədə xoşbəxtlik olar. Heç kimin dərdi olmaz, problemi olmaz, çətinliyi olmaz. Amma indi görsünüz siz də amış şərt formasında dediniz, feilin şərt forması ki var. O da çox zaman o elə olmur da. O zaman ki, heç bir şey olmur, elə kəş belə hər kəs olsa yaxşıdır. Nəvz müəllim, bayaqları məsuliyyətdən danışdıq. O, indi də baxın, deyirsiniz ki, hər kəs bacardığı işlə məşğul olsaydı hər şey gözəl olardı. Hər kəs məsuliyyətini, ailənin məsuliyyətini dərk edib, evlənsə bəs nə olar? Bugün ailələr dağlar mı bu qədər? Bu qədər valideyn qayğısına möhtac, valideyn sevgisinə möhtac uşaqlar olar mı? Və yaxud da belə deyək, ya ata sevgisinə möhtac uşaqlar, ya ana sevgisinə möhtac uşaqlar? Bilirsiniz, sizin dediyiniz məsələ doğrudan da çox belə ciddi məsələdir. Çox ciddidir. Buna ətraflı bir mövqe bildirmək üçün həm çox vaxt lazımdır. Həm də bizim elə bir millət kimi keçdiyimiz tarixə biraz yanaşmamızda bir qədər fərqli yanaşma olmalıdır. Başqalarına nisbətən tutaq ki, deyim. Çünki indi 19-cu, 20-ci əsrdə keçdi, 21-ci əsrin əvvələridir. Bugün də ailə quran gənclər, yaşından asılı olmayaraq hamısı, ailə qurmaq üçün hansı tələblər lazımdır hər bir kəsə? Kimi seçirsən, nə üçün seçirsən, niyə seçirsən, nə qədər yaşamaq fikrin var, yoxdur bilməmdir, ailə axı başqa bir şeydir. Ailə cəmiyyətin ən müqəddəs bir strukturudur əslində. Buna da belə yanaşmaq lazımdır. Bunu bəzən hansısa maraqla bağlayırlar, hansısa belə deyim, gələcək planlarla bağlayırlar, hansısa niyyətlə bağlayırlar. Bu isə əslində ailə qurmaq istiqamətində atılan ən pis addımlar deyim sizə. O insan özünü alçaldır da, bəzilər onun cəzasını da çəkirlər. Öz həyat yoldaşından söz götürməyən qadın, mütləq ki, həyatında kimsə olanlar da var da, bu ayrılırlar, sonra kimsə həyatlarında olur, amma başqalarından o sözü götürürlər. Niyə? Niyə belədir bu dünya? Uşağının atasından söz götürməyən başqa insanlardan 100 söz götürür. Niyə? O adamlar, o insanlar şəxsiyyət kimi. Şəxsiyyət deyirlər, tam şəxsiyyət deyirlər. Bir adam ki, bir özünün ən yaxın adam seçdiyi həyatı üçün onun sözünə fikir vermir, ona qulaq asmır, ona riayət etmək istəmir. Deməli, ola bilsin ki, bu adamda görün, bunu etməmək əslində hamı tərəfindən ən böyük günah sayılır, ən böyük nöqsan sayılır axı. İndi sənə həyat yoldaşın bir nəsə söz deyirsə, haqlı deyilsə, cavab ver deyilən yox bilirsən, sən dedin, bu belə olmalı deyil, bu burası belədir, gəl bunu edək. Çalış, ona izah elək. Ortaq məxrəc. Burada məqsəd var da, nəsə onunla özünü göstərmək üçün. Nuruz müəllim, yaxşı. Bir məsələ də var. Gəncləri anladıq. Bugün qəribə bir tendensiya yaranıb. 40 il bir yerdə yaşayan, bir yastığa baxış qoyan bizim Ağsaqqal, ağbirçəklərimiz var ki, 40 ildən sonra anlayırlar ki, biz yola getmirmişik və ayrılaq. Yaxşı, o qocalar nə istəyir? O, üzr istəyirəm ifadəmə görə, qoca ifadəsinə görə, əslində, hər kəsə nəsib olmur ağsaqqal, ağbirçək olmaq. Təbii. Onlar nə istəyirlər? Nədir onların istəyi? Nəvələri var artıq, amma anlayırlar ki, yola getmirlər. Geniş danışmağa mən düşünürəm, ehtiyac yoxdur. İnsanlar ki, nəzərə tutunuz, onlar həyatları boyu son ana qədər heç vaxt nə istəyirlərini bilmirlər və bilməyəcəklər. Çünki o qədər belə natamam bir insan kimi formalaşıb çıxıblar ki, hərdən beyninə bir fikir gəlir, hərdən biri beyninə bir fikir salır. Natamam şəxs olduğu üçün o dəqiqə təsir altına düşür, hər cürdə problem yaranır, münaqişə yaranır, ayrılırlar da və s. Təəssüflər olsun ki, bax bu 21-ci əsrdə biraz əvvəllərdən də son vaxtlar, evlənənlər 3-4-5 aydan sonra əksəriyyəti niyə belə olur? İnsanların hamısı da çox maraqlıdır ki, heç bunu çox belə təhlil eləyib, hansısa addım atmaq lazım. Artıq adiləşib, normal qəbul eləyirlər. Bununla bağlı cəmiyyətdə də müəyyən qurumlar olmalıdır, müəyyən deyim elə olsun, universitetlər də var, cəmiyyətlər də var. Hər halda diqqət yetirib, normal danışmaq, normal müzakirə, niyə belə olsun axı? Siz deyirsiniz, diqqət verən də yoxdur. Bugün kişilərimiz güclüdür, yoxsa qadınlarımız daha güclüdür? Necə düşünürsünüz? Sizi cavab verə bilmərəm, çətindir, bilmirəm. Çünki bu sahədə görə bir tədqiqat aparasan, heç olmasa seçəsən, 10 qadın, 10 kişi müəyyən prinsiplərə uyğun olaraq, indi deyə bilmərəm.
Adətən deyirlər, yeri gəlində kişi güclü olur, yeri gəlir qadın güclü olur. Arxasında güclü bir kişi olan qadına bu həyatda güclü olmaq lazımdırmı? Məsələn, bizim analarımız necə idi? Evdə yemək bişirirdilər, uşağı qarşılayırdılar, yola salırdılar. Müəyyən bir işləri var idi. Bugün kişi işi də görür qadınlarımız, öz işlərini də görür qadınlarımız və bəlkə yorulurlar artıq ki... Müəyyən səbəblər burada var, yəqin ki, ola bilər, aydındır. Amma sizin dediyiniz görsə fikirlərdə bir müsbət tərəf kimi deyəm. Keçmişdə bir ənənə var idi Azərbaycan xalqında. O ənənəni də yaxşı, pis olsa da, necə olsa da qoruyurdular. Bizim olduğumuz yerlərdə doğrudan da hörmət edirdilər onlar hamısı. Qadınlar öz yerində, hətta yaşlı adamların hamısı bizim o vaxtlar olan üçün hörmət eləməli idi, salam verməli idi, onun yanında belə artıq hərəkət etməli deyildi. Belə tez bir zamanda bunların hamısı birdən-birə sanki yox oldu, heç kimi becədəyildi. Noruz əlim, xəyanət nədir bəs? Xəyanət? Heç kim bilmir ki, xəyanət nədir? Niyə sevdiyimiz qadına xəyanət edirik? Başqa bir qadından. Hə, mən o qadı xəyanətdən danışıram. Digər xəyanətlər bəllidir. Və çox istərdim indi bu dediyiniz o iki bəndi mənim sualımla əlaqələndirəsiz. Hansı sualımla? Niyə sevdiyimiz qadına xəyanət edirik? Mən onu ümumiyyətlə, biraz üst örtülü də olsa, bir qədər, biraz belə başqa formada olsa, biz şəxsiyyət kimi, normal şəxsiyyət kimi formalaşmaq lazımdır. Noruz müəllim, sevgi nədir? Necə sevmək lazımdır? Bunların hamısı mənim üçün artıq uzaqda qalıb. Nəvələrinizi sevirsiniz, övladlarınızı sevirsiniz, belə deyə, ömür gün yoldaşınızı. Onlar fərqlidirlər axı. Nəvələrim, hətta iki, tutaq ki, bir, iki, beş nəvəm var. Onların hər birisində olan məhəbbətim fərqlidir. Amma sevgidir. Bilirsiniz necə, insan üçün elə əslində... Əsr sevgi kimə olan sevgidir? Nə sevgisidir əsr sevgi? Siz yaxşı bilərsiniz. Mən? Əlbəttə. Çünki mən artıq belə şeylər haqqında düşünmürəm. Bu yaşda təzədən indi yenidən axtarmalıyam ki, bu necədir? Heç bir fikrimə gəlmir belə şeylər. İnsanın ən böyük düşməni deyirlər özüdür. İnsanı məhv edən nədir bu həyatda? Mürəkkəb biraz məsələdir. Hər bir kəs bunun üçün bir səbəb deyə bilər, bir izahat tapa bilər. İndi insanın özüdür deməyi ən asan bir variant kimi sayılır. Niyə, bəzən özümüz öz nəfsimizə sahib çıxa bilmirik, istəyirik, axırda heç nəsiz qalırıq. Təbii, belə şeylə var. İnsanın özünü məhv eləyən özüdür. İnsan doğulan gündən birincisi, belə fikir var. Doğulan gün ölənə qədər ölümünü daha da tezləşdirmək üçün vuruşur, çalışır. Hər şey edir. Allahı sevək, yoxsa Allahdan qorxaq? Sevməsən də. Mümkün deyil, sevmək lazımdır. Cənnət və cəhənnəmə inanırsınız? Bilirsiniz nə var, indi o sadə heç bir şeyə inanmıram. Noruz müəllim, günahımız çoxdur yoxsa savabımız? Kim hesablayır onu cənnət və cəhənnəm məsələsini? Günahımız çoxdur. Bəzən bu dünyada niyə cəhənnəmi yaşayırıq? Özümüz özümüzə qurmuşuq da yaşayırıq. Xoşumuza gəlib belə yaşamaq. Normal yaşamaq istəsək. Allahdan gələn cəza da var. Hamımız da bilə-bilə o adımları atmarıq. Allahdan gələn cəza da var axı. Niyə Allah bəzən birini cəzalandırır, digərini yox? Birinin əlindən bir çox şeyləri alır. Mən bu məsələ ilə bağlı, inanın, biraz primitiv də olsa çox düşünürəm. O fikir ki var, Allah hər şeyi elə həmişə görür, bilir və hamıya reaksiya verir. Ona inanmıram. Və inanam ki, o mümkün də deyir. Əgər Allah elə bir qüvvədirsə, idarəçilik o qədər də geniş imkanı var, yenə də o 2, 3, necə, 5-6 milyard bu planetdə adam var. Hamısını hər dəqiqə izləyə bilər neynir ki. Mümkün deyil axı bu. Allahın imkanı olmur, işinin peşəsini qutarıb, bir-bir-bir-bir hamımızı... Allahın işi nədir? Allahın işin haqqında... Ən doğru. Ondan sonra deyərəm sizə bu. Ölüm nədir bəs? Yadıma salın. Yaxşı. Ölüm nədir? Ölüm ölümdür da. Ölüm sondur. Baxır da ölüm sondur. Kim nə cür düşünür, kim həyata necə yanaşır, kimlər üçünsə elə ölüm sondur o dəqiqədə də özü nöqtəsini qoyur gedir. Kimlər isə elə yaşayır ki, o sonra da yaşasın. O dünyada olduğu zaman onun hansısa bu dünya ilə bağlılığı olsun. Ona görə mənim adımları atır, yazılar yazır, işlər görür.
xatirələnsin, bəlkə bu yaxşı olacaq. Çünki dəqiq məlumat heç kimdə yoxdur və heç kimdə də heç vaxt olmayacaq. Ona görə də hər kəs özünə təsəlli verərək bir mövqə tutur, onunla da həyatını aparır son anına qədər. Bu dünya kimlərə qalacaq? Əslində, heç kimə qalmayacaq, qala da bilməzək. Bəs onda nəyin davasını edirik? Mən deləmirəm, bilmiyorum, kim dava edirsə, o başqa, siz dava edirsiniz. Yox, amma ölənlər var axı. Ölənlər var, o adamlar dedim, natamam adamlar ki var, onları nə yetişdirə bilmişik cəmiyyət kimi. Bəzi cəmiyyətlərdə onunla bağlı xüsusi vaxt yetişdirirlər. Noruz müəllim? Gedin bir Avropada, Belçika olsun, nə bilim, Niderland olsun, o bir şey, onlarda elə-belə yetişdirirlər hamını. Onlar artıq hər biri mütləq orada qoyulan qanundan kənara çıxmazlar. Addım atırlar, yeyirlər, içirlər, əlaqə qururlar, saxlayırlar. Gedib onlarla olmuşsuz, bəlkə görmüşsünüzlər, bir nəsbət quranda adam dəhşətə gəlir ki, necə bunlarda heç bir problem yoxdur, hər bir kəsində hər işin normal gedir. Nədən qorxursunuz? Mən heç nədən qorxmuram və heç nədən qorxmalı deyiləm artıq. Bu yaşlı adam nədən qorxmalıdır? Məndən qorxmaq olar. Məndən qorxmaq olar. Yox, mən qorxmam heç nədən. İtirməkdən də qorxmursunuz. Nə itirməliyəm ki mən artıq? İtirmək deyəndə doğmalarımızı itirməyi nəzərdə tuturdum. Çox sağ olun. Yox, onu qorx. İndiki vaxtda o qorxmaq desəm ki, qorxum biraz qəribə çıxar heç kim adam üçün. Yaxşı, mənim indi 5 nəvəm var. Birinin 13 yaşına keçib, biri 11-ə keçib, birinin 7 yaşı, birinin 5 yaşı. Onlardan indi qorxum. Bəzən ağlımızı da itiririk. Qorxum. Ağlımızı çoxdan itirmişik. Onun narahat olmuyor. Verilişin çəkilişinə yaratdığı şəraitə görə Halikarnasola təşəkkür edirik. Sizə özəllikləri ilə seçilən Halikarnas holu təqdim edirik. Bura toy şənlikləri istənilən özəl tədbirlər üçün əsl arzuladığınız məkandır. Göz oxşayan dizayn, fərqli işıq sistemi, səs akustikası qonaqların könlünü xoş, təəssüratlarını unudulmaz edəcək. Mətbəxdə hazırlanıb süfrəyə düzülən təamların dadı və dizaynı isə bütün bu özəlliklərin daha bir təcəssümüdür. Peşəkar kollektiv əzmkarlığı ilə xidmətinizdədir. Halikarnas sevgidadır.